Herkese salam, kanalıma yeni bir videoma hoş geldiniz her biriniz. Bugünlerim qozun artık 10 günü tamam oldu. 10 gün suyunu değişmişim. İndi de yaxşıca yudum, aş üzerine yığdım ki suyu təmi çekilsin. İndi bunu ehenge koyacağım. Dedim bunu çekeyim. Çünkü izleyicilerimle gözleyenler var idi. Söz vermiştim ki sonuna kadar necə pişirdik, necə hazırladık. Her birini çekeceğim. İndi de ehenk almışam. Bunu bir gün ehenkte saklayacağım. Bir gün. Biraz leyende su götürmüşüm. Ehengi göze yarı tökeceğim belə deyim. Yani fərqi yoxdur. Biraz göze yarı tökeceğim. Bu kadar götürmüşüm hələ ki. Gördüyünüz kimi bu kadar. İndi bunu yaxşıca karıştırmak lazımdır ki təmiz həll olsun da, suda qalmasın yumru-yumru. Hələ 1-3 kiloluq da qoz var. Onu biraz geç təmizləmişəm. Ayın 6-sıydı. Hə, 6-sında təmizləmişəm deyə onu hələ indi eləyən deyiləm. Onu gözləyəcəm ki, bir 10 günü tamam olsun sonra. Amma bu qozun içərisinə sonra yığdım, əlavə etdim də. Elə təmiz çəkib paylaşdığım günün səhərisi. Yenə yığdım, əlavə elədim. Çünki az idi. Əhəngi təmizcə, yaxşıca həll eləyirəm. Bu əhəngə qoyduqdan sonra da, sonra bu zəy deyirlər. Bilmirəm burada zəyə nə deyirlər. Azərbaycanda adına zəy deyilir. O zəydən tapsam əgər, biraz da zəydə deyir saxlamalısan. Çünki burada qoz pişirib, bunu pişirib satanlar var, onlardan soruşdum, dedi ki burada olmur, ama Azərbaycanda olur, Azərbaycandan gətiririk biz həmişə. İndi bilmirəm, tapa biləcəm, tapa bilməcəm, qaynanam dedi ki tapa bilməcəm, limon duzuna qoyarıq, heç nə olmaz dedi. İndi bunu bir qazan götürüm, biraz da su əlavə edim, bunu süzüm qazanın içərisinə. Süzdüm bir qazanın içərisinə, biraz da içərisinə su əlavə edirəm. Suyu əlavə etdikdən sonra qozlarını da tökəcəm içərisinə. Beləcə qozları da əlavə etdim. İndi gözlədəcəm sabah bu vaxta qədər saxlayacağım suda. Bir sutka da bir qa saxlayacağım əhəngli suda. Sonra götürüb pişirəcək. İnşallah sabah pişirəndə də çəkəcəm. Çünki dediyim kimi bunu gözləyənlər var idi ki necə hazırlayırsınız, necə pişirəsiniz. Hamısını çəkin. İndi səhərə qədər bu belə qalsın. Sabah inşallah necə bişiririk, necə hazırlayırıq, onu da çəkəcəm. Bir gün keçdikdən sonra qəşəng bol-bol suda əhəngli suyunu yuyub təmizləyirəm. Çoxlu yumaq lazımdır ki, əhəngi təmiz-təmizdənsin. Düzdür, çəkmişəm, amma elə çox çəkmədim. Dedim, bunun hamısını yuduğumu çəksəm, video çox uzun olacaqdı. Amma videoda da deyirəm ki, yəni bol-bol suda yumaq lazımdır. Mən bir tökdüm bir ləyənin içərisinə, üzərinə su çıxınca yudum, təzdən suyunu tökdüm, təkrar bir də elədim. Yəni neçə dəfələrdən elədim. Ola bilsin ki, videoda biraz az çəkərəm, video uzun olmasın deyəm. Amma qəşəng dediyim kimi bol-bol suda yuyub təmizləyirsiniz ki, əhəngi təmiz geçsin, üzərində əhəng qalmasın. Thank you.
Yaxşı yuduqdan sonra birləyənin içərisinə biraz soyuq su götürmüşük. İçərisinə də 2 xörək qaşığı çayın soda əlavə edirik. Qozları da içərisinə əlavə edib yarım saatda çayın soda da gözlədirik qozları. Yarım saat saxladıq çayın soda da. Baxın suyun rənginə. İndi yuyuram bunu. Yenə yaxşıca yuyub aparıb. Yarım saatda limon duzunda saxlayacaq. Çünki dediyim kimi zəy tapa bilmədik. Zəyi limon duzu ilə əvəz edəcək. Yaxşı-yaxşı yumaq lazımdır. Çayın soda təmizdir də suyun rənginə baxın. Beləcə yudum, indi aparıb, qəşəcə bir yarım saatdən limon düzündə saxlayacaq. Daha sonra yenə bir ləyənin içərisinə sütü götürmüşük. İçərisinə bir çay qaşığı belə tam da dolu olmayan limon duzu əlavə edirik. Yenə qozları içərisinə töküb, yarım saatdə limon duzunda gözlədib, yenə bol-bol suda yaxşıca yuyub təmizləyirik. Mən burada hamısını çəkmədim, dedim bunu çəkməyəcəm, çünki video çox uzun olmasın deyə. Yaxşı çəkdikdən sonra suları təmiz çəkdi, sonra çəkdik. Bizdə qoz 1 kilo 700 qram oldu. Biz 1 kilo 700 qram qoza 2 kilo şəkər tozu tökdük, 1 litr 2 stəkan falan da su tökdük. Qoz mürəbbəsinə kiloya kilo şəkər tozu tökürsən, izləyicilərimdən də yazanlar olmuşdu ki, 1 kilo qoza 1 kilo 300 qram şəkər tozu tökürsən, ona görə də biz biraz artıq elədik şəkər tozunu. Qoymuşuq, qazın üzərində qaynayır. Qəşək şirin-şirin qaynayır. Artıq mürəbbəmiz bişibdir, burada hazırdır. Haradasa 1 saat yarım belə bişməyə vaxt apardı. 1 saat yarım falana hazır olur. Tam bişdikdən sonra bilirsiniz ki, ocağın altını söndürəsiniz. Onda içərisinə biraz limon duzu əlavə edib ocağın altını söndürürsünüz. Sonra qaynanam dedi ki, üzərini örtsək daha yaxşı olar. Mən üzərini bir dəsmalla örtdüm. Gözlədim ki, biraz soysun. Sonra götürüb bankalara yığadım. Onu deyim ki, çox xanımlarımız deyir ki, qoz mürəbbəsi çox çətindir. Amma ki, heç bir çətinliyi falan yoxdur. Bircə soymağı biraz vaxt aparır. Soymağı çətindir. Onu da ki, indi qozunu təmizləyən aparat var. Yəni, bilirəm də, burada satıq qoz hazır mürəbbəsini bişirib satanlar var, onlarda aparatı var. Yəni, tökürsən içərisinə, qabığını qəşəncə təmizləyir, çıxardır. İndi hər bir şey asanlaşıbdır. Mənim heç çətinmə gəlmədi. Gündə bir dəfə də suyunu dəyişirdim də. Yəni, elə bir çətin bir şey deyil. Beləcə, yaxşı soydu. İndi mən balaca-balaca bankalara yığıram. Qalan bu şirəsindən də əlavə edirəm içərisinə. Tam üzərinə çıxınca əlavə edirəm ki, şirəni təmiz qoz çəksin canına. Çox qəşəng alındı. Həqiqətən çox gözəl idi mürəbbə. Mən onsuz qoz mürəbbəsini xoşlayıram. Qaynanama da buradan sağ ol deyirəm. Əli qolu var olsun. Çünki mən heç vaxt qoz mürəbbəsi bişirməmişdim. Yemişdim, amma bişirməmişdim. Sağ olsun ki, kömək elədi. Yığdım bankalara. Bu qədər mürəbbə alındı. Allah bərəkət versin. Amma onu da qeyd edim ki, o birini bişirəndə çəkməyəcəm. Çünki birini çəkəcəm, yəni o birini də eyni bu qaydada hazırlayacam, çəkməyəcəm onu. Çox qəşəng mürəbbəsi alındı, həqiqətən çox qəşəngdir. Qoz mürəbbəsi qaldıqdan sonra qəşəng dadlı, ləzzətli olur da, yəni şirəni canına çəkirdi, çox qəşəng dadlı, ləzzətli alınır. Hər birinizin də yorumlarını gözləyirəm, dəstəyinizi gözləyirəm. Mən də burada videomu sonlandırım. Bugünlük də məndən bu qədər olsun. Sağ olun, Allaha əmanət olun. İnşallah gələn bir videolarda görüşmək ümidi ilə. Sağ olun, hələlik.